Beynəlxalq Muğam Mərkəzində Muğam Televiziya müsabiqəsinin qalibi gənc xanəndə Zümrüd Məmmədovanın Ürəklərdə Qalaydım Kaş adlı solo konserti keçirilib. Musiqili gecədə Muğam təsnifləri, xalq və bəstəkar mahnıları, eləcə də müxtəlif kompozisiyalar ifa olunub. Səhnədə xanəndəni Səfər Səmədov, Fərri Xaşımlı, Bəhruz Zeynal, Arif Rüstəmov, Həmid Şahmərdanov, Kamal Fərziyev və Ruslan Abbasov müşayiət edib. Bir-birinə maraqlı musiqi nömrələrinin təqdim olduğu konsert tamaşaçılara xoş ovqat bəxş edib. Thank you.